Axşamınız xeyir olsun, xoş gördük dəyərli izləyicilərimizi salamlayırıq. Hər birinizə Hüsam Maşın Bazarından mənim əzlərim. Sayılıb seçilmək istəyən qardaşlarıma səslənirəm, xanımlara səslənirəm, bəylərə səslənirəm inşallah. Siyalamız var 2014-cü il 1.6 turbodu ideal vəziyyətdədir. 152 min kilometrajdadır orijinal. Tık problem, səs perodokda falan yoxdur. İstənilən servisə yoxlanacaq. Cəbdən avtomobilinizlə tanış olaq, qiymətin sonunda açıqlayacağam. Gəl qardaşım. Rəng ideal, bezudar maşındır, çiçək kimi. Babat nömrəsi var üstündə, o da qalacaq. Nə var zavod, heç bir şey əlavə olunmayıb. Bir dənə salonunu təqdim elə. Qıraqlar dəri, ortası nabuk işləmələrdir. Salon çox gözəldir. Belə deyim, şəhər içi 6-7 litr benzin sərfiyyatı var. Ekonomdur. Ancaq getməyinə söz ola bilməz. Əsəbləşəndə yoxa çıxır. Həqiqətən çox qəşəng getmək var. Özüm sürürəm, özümdədir maşın. İstənilən servisə yoxlanılacaq. Qısa konkret deyirəm. Qiyməti 27.900 manat da son qiymət. Kredit yükləniş 13.000. Ünvanımız Hövsan Maşın Bazarı, əlaqə nömrələrimiz səhifədə qeyd olunub. Qiymətinə uyğun, qiymətindən biraz aşağı avtomobillə barter olunur. Baxır təklifə. Yolunuzu gözləyin inşallah, amma buna tələsməyə dəyər. Hələlik özünüzdən müğayət olun.